Gıcıklanmış bağırsak sindromu nedir? Diagnostika ve müalicəsi necə aparılmalıdır? Ege Hospitalın terapevt patologu Dr. Sevindik Arazov danışacaq. Hər 5 nəfərin birində, yəni 20% hallarda rast gəlinən bir xəstəlikdir. Dünya nörocərrahiyyə praktikasına öz töhfələrini vermiş, uzun illik təcrübəyə malik olan Türkiyənin Gülhane Hərbi Tibb Akademiyasının yüksək ixtisaslı nörocərrahı Profesör Doktor Özkan Tehli sentyabr ayının 26-sı, 27-si, 28-i, 29-u Ege Hospitalda xəstə qəbulu elan edir. Qəbula öncədən yazılmağınız xahiş olunur. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Xatırladıram ki, verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Doktor Sevindi Yarazov, terapevt patoloq. 1993-1996-cı illərdə Hərbi Səhra Hospitalında həkim ordinator vəzifəsində çalışıb. 1996-2010-cu illərdə Milli Təhlükəsizlik Nazirliyinin birləşməsində terapevt gastroenteroloq vəzifəsində çalışıb. Moskvada Qaraciyərin Bərpası Mərkəzində ixtisas artırma keçib. Türkiyədə Rize Tibb Mərkəzində çalışıb. Üzv olduğu cəmiyyətlər. Ümumrusiya Tibb İşçiləri Cəmiyyətinin üzvü, Rusiya Gastroenterologlar Asosiasiyasının üzvü, Türkiyə Qaraciyər Araşdırması Dərnəyinin üzvü. Hazırda Ege Hospitalda çalışır. Bugünkü verilişimizdə çox aktual mövzulardan biri olan qıcıqlanmış bağırsaq sindromundan danışacağıq. Və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən terapevt hepatoloq Sevindik Arazovdur. Salam Sevindik doktor. Salam, yenidən sizi verilişimizdə görməyimə çox şadam. Çox təşəkkür. Bir daha dəvətiniz üçün minnətdarlığımı bildirirəm sizə. Sevindik doktor, qıcıqlanmış bağırsaq sindromu bu son illərdə, son belə deyək 10 ildə nazologiyaya daxil olan bir xəstəlik kimi qeyd edirdim. Daha bu illərdə bu haqda daha çox danışılır və çünki əvvəllər tutaq ki, qəbizliyi, ishalı ayrı-ayrı bir xəstəlik kimi baxılırdısa, bu nazologiya sanki bunların hamısını bir öz adı altında birləşdirdi. Və soruşmaq istədiyim nədir? Azərbaycanda və eləcə də dünyada xəstəliyin yayılması. Nə qədər çox yayılıb bu xəstəlik? Tam doğru buyursun, Gültəkin xanım. Əvvəllər, ümumiyyətlə, bizim bugünkü gün xəstəlikləri təsnifatlandıranda, xəstəliklərin beynəlxalq təsnifatı var. Hal-hazırda biz 10-cu təsnifatla çalışırıq, amma 11-ci təsnifat var. Hələ ki, tam təsdiqini tapıb, bizim həkimlərin ixtiyarına verilməyib. Yəni, xəstəliklərin beynəlxalq təsnifatında ayrıca nazoloji vahid kimi öz əksini tapmış bir xəstəlikdir bu. Əvvəllər buna spastik kolit mi, nə bilim, ifraz edici kolit kimi belə bir diaqnozlar qoyurlar. Amma bugünkü gün qıcıqlanmış bağırsaq sindromu deyilən ayrıca bir nazoloji vahiddir, ayrıca bir xəstəlikdir və toplumda daha çox inkişaf etmiş ölkələrdə hər 5 nəfərin birində, yəni 20% hallarda rast gəlinən bir xəstəlikdir. Xəstəliyin toplum arasında yayılmasında da bir özəlliyi var ki, bu daha çox inteligensiyanın xəstəliyidir. Daha çox zehni işlə məşğul olan insanların, daha çox şəhərləşmiş yerlərdə olanların, daha çox stresə məruz qalan insanlarda rast gəlinən və belə deyək də, rəngarəng simptomlarla gedən bir xəstəlikdir. Elə isə mən onda sizə risk qruplarını soruşmaq istəyirəm, sevindi doktor. Yəni risk qruplarına kimlər daxildir? Bax, bu əsas risk qruplarından başladıqda biz bunun həqiqətən də simptomlar kompleksi yox, bir xəstəlik olduğunu görə biləcəyik. Risk qrupunda kimlərdir? Son 2 ildə dediyimiz kimi biz bir böyük bir baskı, belə deyək də, koronavirus 19 pandemiyasını yaşayırıq və bütün dünyada olduğu kimi deməliyim, Azərbaycan əhalisi, belə deyək də, ovuc-ovuc antibiotik qəbul elədi. Baxmayaraq ki, xəstəliyin törədicisi, yaradıcısı, virus olmasına rəqmən
İnsanlar bizim qonşu Türkiye dövlətində belə bir söz var ki, sağlığında ısrarlı ol, amma antibiotikdə ısrarlı olma. Bizdə Azərbaycan yeganə ölkələrdən biridir ki, istənilən bir adam əczaxanaya gedərək istənilən bir antibiotiki alıb qəbul edə bilir. Deməli, birinci burada düzənsiz və gərəksiz yerə çoxlu miqdarda antibiotik qəbulu. Bu bir. İkincisi, düzdür, rəhbər sənədlərdə öz əksini tapmasa da, amma tövsiyələrdə var ki, qeysəriyyə kəsiyi ilə doğuşlar. Yəni, normal doğuş yox, qeysəriyyə doğuşu olması. Yəni, bu cür uşaqlarda. Üçüncü, kəskin qastroenterit keçirmiş insanlar. Yəni, post-infeksiyon qıcıqlanmış bağırsaq sindromu. Uzun müddət qarın ağrısı olanlar. Çox böyük psixoemosional baskıya məruz qala bilən insanlar. Yəni, uşaqlıq vaxtında hansısa bir zorakarığa məruz qalanlar, psixoemosional bir stres keçirənlər, bir şok yaşayanlar, bu insanlarda. Qarın ağrısı və xroniki ishalı olanlar, xroniki qəbizliyi olan insanlar və bir də ki, həddən artıq çox, məsələn, elmi tədqiqat institutlarında çalışıb, həddən artıq çox psixoemosional, yəni elmi tərəfdən yüklənən bir insanlar, bunlar risk qruplarıdır. Yəni bu insanlarda depressiv vəziyyətin olması, psixoemosional baskı bu xəstəliyin yaranmasına səbəb yarada bilən bir amildir. Niyə görə? Çünki bildiyimiz kimi burada beyin-bağırsaq bir rabitəsi var ki, bağırsaq rahat olsa da belə beyindəki ocağın aktiv olması bizim bağırsaqlarımızda hansı bir problemin olması kimi özünü göstərə bilər. Belə bir deyim var ki, qıcıqlanmış bağırsaq sindromunda beyin ağlayır, amma göz yaşlarını biz bağırsaqda görürük. Həqiqətən çox belə oxşatma çox yaxşıdır, reallığı əks elətdirir. Sevindi doktor, həyəcan simptomları, tutaq ki, hansı insan belə deyə də, ilk simptomları özünü şübhələməlidir və həkimə müraciət eləməlidir? Həyəcan simptomlarından qabaq, istərsiz icazənizlə, mən bunun xəstəliklərin əsas şikayətlərini deyim. Sonra, çox yaxşılardır. Sonra, yəni, əsas şikayət, birinci ana şikayət qarın ağrısıdır. Yəni, pasiyentlərin qarını ağrıyır və bu qıcıqlanmış bağırsaq sindromu olan insanlar da 19-45 yaş arasında olan insanlardır. Demə, dediyim kimi, hər 5 insanın birində qarın ağrısı görünə bilir və bunlar da əsasən gənclər olur. Kişilər və qadınlar nisbəti götürəndə qadınlar arasında bunun rast gəlinməsi 4 dəfə çoxdur. Daha çox qadınlarda rast gəlinir, kişilərdə isə 4 dəfə azdır. Gənclərdə olur, qadınlarda olur, daha çox, dediyim kimi, elmi işlə və yaxud da zehni işlə məşğul olan insanlarda ola bilir. Qarın ağrısı və böyük bayra çıxmada, defekasiya aktında dəyişikliklər ola bilir. Bu, özünü qəbizlik kimi göstərə bilər, bu, özünü ishal kimi göstərə bilər, bu, qarışıq formada ola bilər qəbizliyin ishalının əvəz olunması. Bir də ana bir simptom var ki, böyük bayra çıxdıqdan və yaxud da ki, bağırsaqdakı qazlar xaric olduqdan sonra isə yaşlaşmanın olması. Yəni, defekasiya hissinin ağrının azalmasına səbəb ola bilməsi. Bu, qıcıqlanmış bağırsaq sindromu üçün ana bir qırmızı xətlərdən biridir. Çox vaxt, məsələn, mən həkim olaraqdan, klinisist olaraqdan pasiyentə sual verirəm ki, məsələn, institutu oxuyanda imtihan öncəsində bir qarın ağrısı olurdu mu? Deyir, bəli. Böyük bayra gedmək istəyən olurdu mu? Deyir, bəli. Yəni, əgər mən düşünürəmsə, fikirləşirəm ki, bunda qıcıqlanmış bağırsaq sindromudur, yəni pasiyentin mənə hər cavabı verməsi qıcıqlanmış bağırsaq sindromunun olması ehtimalı daha çox artırır. İndi gələk sizin verdiyiniz əsas suala ki, kimlər risk qrupasındadır? Yəni, bu diaqnozu biz qoymaq üçün çox vaxt, məsələn, birinci poliklinik həkimlər, yəni ailə həkimləri bunu diaqnozu qoymaqda biraz çətinlik çəkirlər. Niyə görə? Çünki diaqnozun açılışında belə bir söz var ki, qıcıqlanmış bağırsaq sindromu inkarlar bir xəstəlikdir. Yəni ki, orqanik xəstəlik yoxdur, mədə bağırsaq sistemində digər gördüyümüz bir patologiya aşkar olunmadı və biz bu diaqnozu qoyduq. O, bugünkü gün isə biz deyirik ki, xeyr, bu təsdiqlər simptomudur. Niyə görə? Bütün bu xəstəliyi diaqnozu qoymaq üçün Roma kriterləri deyilən bir şey var. Yəni, əgər xəstəliyin son 3 ay müddətində aktiv olması, amma anamnezində isə 6 ay müddətində bunun varlığını göstərməsidir. Əgər xəstəlik anidən başlayıbsa, yəni, məsələn, deyir ki, xəstə deyir ki, bir həftədir məndə kəskin qarın ağrıları var. Yəni, bu bizdə risk qrupasıdır. Yəni, bu həyəcan simptomudur ki, bunda qıcıqlanmış bağırsaq sindromu olası ehtimalı azdır. İkincisi, pasiyentin yaşı 50-dən yuxarıdırsa, yəni 50 yaşın üzərindəki insanlarda
İlk müraciətdə qıcıqlanmış bağırsaq sindromu diagnozunun qoyulması absurd ola bilməz. Üçüncüsü, gecə ağrıları varsa, adətən iltihabı bağırsaq xəstəlikləri, yəni ulceratif kolit, xoralit kolitdə və kron xəstəlikdə pasiyenti gecə yuxudan ağrılar qaldırır. Amma burada biz psixoemosional gərginliyə bağlı olduğuna görə, yəni beyin-bağırsaq rabitəsinə bağlı olduğuna görə pasiyent gecəni rahat yatır. Gecə qarın ağrısı onu yuxudan qaldırmır. Səhər yuxudan duranda artıq o belə deyək, zehni fəaliyyətə başlayanda qarında ağrısı olduğunu hiss edir. Əgər laborator instrumental müayinələrdə bir patoloji aşkar eləmişiksə, qanlı ishalı varsa, qızdırması varsa və bilinən bir çəki itirməsi varsa, bunlar bizim üçün həyəcan simptomlardır. Yəni, bunlar risk qrupasıdır ki, burada qıcıqlanmış bağırsaq sindromu deyil. Biz burada digər altda yatan bir orqanik xəstəlik tapmalıyıq. Burada da bir çarpaz deyilən bir şey var, Gütəkin xanım. Yəni, burada seliakiya deyilən bir şey var. Yəni, bizim bu taxıllara qarşı orqanizmin reaksiya verməsi. Yəni, seliakiyası populyasiyada 0,5-1% hallarda rast gəlmə tezliyi var, amma qıcıqlanmış bağırsaq sindromu olan insanların arasında rast gəlmə tezliyi 5 dəfə daha çoxdur. Sevindi doktor, xəstəliyin hansı növləri var? Qeyd etdiniz ki, qarın ağrılarının olması mütləqdir. İshal ola bilər xəstədə. Qəbizlik də ola bilərmi? Xəstəliyin 4 növü var bugünkü gün. Yəni təsnifata görə birinci qəbizliklə gedən forması var, ishallığın gedən forması var, qarışıq forması var, qəbizliyin ishallığın əvəzlənməsi və yaxud əksinə ishallığın qəbizliklə əvəzlənməsi. Bir də var təsnifatlandırılmamış bir forması var ki, burada belə xəstələrdə silik saxlaya bilməmək hissi olur, döş qəfəsinin arxasında yanma hissi ola bilir, gəyirməsi ola bilir, yanması ola bilir. Yəni ki, bunlar da indi son artıq rəhbər sənədlər bizə göstərdir ki, burada da 2 və yaxud da 3 funksional bir xəstəliyin bir yerdə olması. Yəni, funksional dispepsiya, üstəgəl qıcıqlanmış bağırsaq sindromunun olması. Funksional dispepsiya, üstəgəl o disfinkterinin disfunksiyasının olması. Yəni, 2 və yaxud da bəzən 3 xəstəliyin üzərində, bir-birinin üzərində olması nəticəsində, yəni ki, sonuncu təsnifatlandırılmayan forma bax budur. Doktor, əslində diaqnostikası haqqında qısaca dediniz, yəni analitik məlumatlar əsasında diaqnozu dediniz daha çox qoyulur, amma yəni ki, burada da yenə bir daha net diaqnoz qoymaq üçün müxtəlif laborator instrumental metodlarda istifadə olunur. İstəyərdim, bax, bu metodlar haqqında danışasınız. Burada sizinlə tam əks fikirdə olacağım, niyə görə? Çünki bilə pasiyentlər, Gütəkin xanım, bizə haradasa böyük bir qovluqla gəlirlər. Pasiyent bütün növ laborator instrumental müayinələrdən keçib, dəfələrlə kolonoskopi müayinədən keçib, dediyim kimi çox ziyalı və bəzən də çox vaxt, dediyim kimi 4 dəfə çox xanımlar olduğuna görə pasiyent bütün müayinələrdən keçib, sadəcə həkimə lazım olan səbir, rəhbər sənədlərin bilməsi və pasiyent üçün avtoritet olması. Nədən? Biz bütün sənədləri incələyəndən sonra pasiyentin birinci sualı: doktor, mənim dərdim nədir? İkinci sualım: mənə nə olacaq? Və üçüncü sualı ki, mən nə edim? Biz o pasiyentin bizə təqdim elədiyi müayinə nəticələri incələyəndən sonra kolonoskopik müayinədə bir patologiya aşkarlanmayıbsa, biokimyəvi və qan analizlərində laborator bir anormallıq yoxdursa və dediyim kimi Roma kriterləri, dördüncü kriterlərə görə, dördüncü təsnifatına görə qarın ağrısı, üstə gəldə dediyim kimi böyük bağıra çıxmada bir problemlər varsa, diaqnozu dəqiqləşdirir ki, bu qıcıqlanmış bağırsaq sindromudur. Və verdiyimiz, bizdən öncəki kolleqalarımızın verdiyi təyinata baxırıq. O təyinatlarda doğru dürüst rəhbər sənədlərə görə doğru dürüst təyinatlar varsa, biz onları təkrarlamalıyıq. Dərmanı dəyişsək, pasiyent bizdən də başqa yerə gedəcək. Başa düşürsünüz, pasiyent üçün avtoritet olmaq lazımdır. Bəli, deyirik ki, çox zaman bizim yanlışımız nədədir? Narahat olmayın, sizdə xərçəng də yoxdur, iltihabı bağırsaq xəstəliyi də yoxdur. Pasiyent bilir ki, onda bir şey yoxdur. Amma pasiyent bizdən peşəkarcasına ekspert sözü istəyir ki, bu xəstəlik müalicə olunandır. Sadəcə bizə, məsələn, mən pasiyentlərimə söyləyirəm ki, ən azından bizə, mənə 2 ay vaxt verməniz lazımdır. Nədən? Çünki burada əlavəmiz nə olacaq? Bir vaxt qalsa, mən sizə deyəcəm. Buyurun, vaxtınız var. Fermentə olunmuş oligo-di-monosaxaridlər və spirtlər. Yəni, bilirsiniz necədir, meyvə tərəvəzlərin həddən artıq qəbulu bizim orqanizmimizdə birinci fermentlənir, amma orqanizm tərəfindən mənimsənilməsi gecikdiyinə görə bağırsaqlarımızda çox şişkinlik olur, köp olur, biz köpdən narahat oluruq və yaxud da ki, bizi ishal verə bilir. Ona görə də o 2005-ci ildən Avstraliya alimləri belə bir tədqiqat aparıblar ki, daha çox da sizin sahəyə xas olan kosmetoloqlar.
ki insanlarda bu cild problemlerini, köp problemlerini, ümumiyyətlə həyat keyfiyyətini yaxşılaşdırmaq üçün FODMAP, FODMAP fermenti olunmuş oligo-D-monosaxaridlər, N-polioid və polioid. Yəni bunları biz 3 və 6 həftəlik, yəni onlar internet resurslarında, bunları bütünlükdə rasiondan çıxardırıq. Və pasiyentə köp əmələ gətirməyən qidalar tövsiyə edirik. O rasionu tövsiyə edirik. Medikamentoz müalicənin üstünə əlavə olaraq. Bəli. Bu 2 ay müddətində. Və deyir ki, 3 və 6 həftə müddətində bunu biz pasiyentlərə tövsiyə edirik. Medikamentoz müalicə, pəhriz və pasiyent artıq özündə yaşlılıq hiss edir. Və ondan sonra hər 3 gündən bir qidanı əlavə eləməklə hansı qidanın pasiyentə narazılıq verdiyini tapırıq. Və deyir ki, o qidanı, məsəl üçün də tutaq ki, armud sənə köp yaradır. Əzizim, sən armudu yeməyəcəksən. Evet. Və yaxud da ki, qarpuz sənə köp yaradır, amma şey, yemiş olar. Məsələn, qarpuzu çalışacaqsan, az yiyəcəksən, ümumiyyətlə qəbul eləməyəcəksən. Və 2 ay müddətində əgər biz istədiyimiz nəticəni əlavə edə ala bilmiriksə, o zaman qıcıqlanmış bağırsaq sindromunun müalicəsi komanda ruhu tələb edir. Bizlə bahəm burada psixiatrın da yardımı lazımdır. Bu zaman pasiyenti psixiatra yönəldib, ona antidepresant və yaxud da ki, psixiatrın tövsiyə elədiyi bir dərmanı verməliyik. Niyə görə? Çünki proses beyindədir, beyin qalındadır. Hüseyin doktor, bəzən biz əvvəllər nevroz deyilirdi, amma son illərdə təsnifata artıq diaqnozlar dəyişib. Bəzən pasiyent deyir ki, mənim ürəyim ağrıyır, döşüm sümümün arxası göynüyür və s. EKG eləyirsən, EKO eləyirsən, müxtəlif müayinə sularını keçirdirsən, baxırsan ki, xəstədə heç şey yoxdur, funksionaldır, yəni sinirə bağlıdır. Pasiyent o həkimə inanmır. Bizə deyəndə ki, sizdə heç nə yoxdur, acığı tuturuq xəstənin ki, nətər yəni, mənim ürəyim ağrıyır, mən bayaqdan bu qədər şikayət eləmişəm sizə, siz isə deyirsiniz, məndə heç nə yoxdur və belə həkim bə həkim dəyişirlər. Ona görə bayaq siz o dediyiniz ki, həkim avtoritet olmalıdır və pasiyent ona inanmalıdır, çox hədəfə yönəlik bir söz dediniz əslində, doğrudan da inanmalıdır. Əks halda siz demişkən, bu həkimdən çıxacaq, o birisi həkimin yanına gedəcək, oradan ora və bəzən də siz bayaq dediyiniz o ki, müəyyən qaydaları, təsnifatları həkim çox yaxşı bilməlidir. Yəni, həkimlik fəaliyyəti necədir? Biz daim üzərimizdə işləməliyik. Çünki, məsələn, biz keçmişə nəzər salsaq, 15 il qabağa baxsaq və indiki tibbin vəziyyətinə baxsaq, yəni yerlə göy qədər fərq var. Əgər üzərimizdə işləmiriksə, köhnə bilgilərlə işləyiriksə, artıq burada bizim yanlış eləmə ehtimalımız da var. Baxmayaraq ki, tibb universitetini qurtarmışıq, baxmayaraq ki, həkimik. Sevindik doktor, sonuncu sualımı ünvanlandıracağım sizə. Müalicə aspektləri, yəni bu pasiyentlər ömrün sonuna qədər müalicə almalıdır, yoxsa məsələn remissiya alınır və pasiyent artıq dərman qəbulunu dayandırır, necə olmalıdır? Rəhbər sənədlərə görə, Gültəkin xanım, çox gözəl bir sual verdiniz. Belə bir söz də var ki, sağalmayan mərəz yoxdur, sağalmaq istəməyən insan var. Ümumiyyətlə, qıcıqlanmış bağırsaq sindromu olan pasiyenti birinci mərhələdə olan həkimlərimiz, yəni ki, poliklinik ailə həkimləri bunları sağdan sola, soldan sağa çox sayılı müayinələri göndərməməlidir. Çünki bu müayinələrlə pasiyentin də bir psixoloji travma yaranır. Pasiyentlər sağalır. Sadəcə biz həkimə, yəni peşəkar həkimə düşən odur ki, pasiyenti dinləyək. Çünki biz necədir, bunu dinləmək, müayinə nəticələrinə baxmaq və son qərarı vermək üçün bizə ən azından bir 35-40 dəqiqə vaxt lazımdır. Pasiyenti dinləyirik, müayinə nəticələrinə baxırıq, müalicəni təyin edirik və pasiyentdən bircə ricamız olur ki, mənə 2 aylıq möhlət ver. 2 ayda, Gültəkin xanım, biz çox hallarda hissəvi bir yaxşılaşma alırıq və ondan sonra komandamıza, yəni ki, özümüzün olduğu komandada psixiatrinin də bir tövsiyəsiylə, onun da dəstəyi ilə biz burada remissiya alırıq. Yəni, tam müalicə odur ki, yəni növbəti kəskinləşmə o vaxt olacaq ki, adam növbəti dəfə bir psixoemosional stres yaşayacaq və yaxud da ki, bir gastroenterit olacaq və yaxud da ki, çoxlu sayda bir antibiotik qəbul edəcək. O zaman təzədən bir kəskinləşmə ola bilir. Bəli, xəstəlik sağalandı, aradan götürüləndi. Sadəcə burada 3 bir şey var. Müalicə həkimi, psixiatr və müalicə olunmaq istəyən insan. Sevin doktor, verilişimizi yekunlaşdıraraq sizdən tövsiyələrinizi xahiş eləyəcəm. Yəni, belə bir xəstəlik olan insanlar hansı həyat tərzində üstünlük verməlidir? Ümumi şəkildə qidalama tərzi necə olmalıdır? Ümumiyyətlə, birinci həkim tərəfindən təyinatsız antibiotik qəbul olunmamalıdır. Bizdə daha çox viral infeksiyalarda biz antibiotik qəbul edirik. Meyvə tərəvəzlərində yeyilmə bir balansı var. Məsəl üçün, istənilən bir insan əgər 30 qrama yaxın
meyve isə 30 gram meyve onun heç bir problem yaratmayacaq. Məsələn, bir dənə alma və yaxud da 15 dənə gilas problem yaratmayacaq. Həddən artıq yeyiləndə suda dərd verir. Ona görə meyvə tərəvəzləri mövsümündə coğrafi regionu olaraq az-az tez-tez yemək lazımdır. Çoxlu su içmək lazımdır. Fiziki aktiv olmaq lazımdır. Təmiz havada olmaq lazımdır və imkan düşəndə kitab oxumaq lazımdır. Elektron variantdan yox, kağız variantdan. Çünki siz beyin nə qədər çox yaxşı bir pozitiv yüklənərsə, o zaman bizdə olan ağrımız, acımız və yaxud da ki, o beyindəki ocaq sönmüş olur. Əslində, Sevin Doktor, məsələn, bir neçə illər öncə kitab oxumaq həvəsi azalmışdısa da, məsələn, mən son illərdə kitabı meyli hiss edirəm ki, insanlar daha çox meyillənir kitaba. Çox yaxşıdır. Yəni, qonşu dövlətlərimizdə, həm Rusiyadan, həm Türkiyəyə baxaraq da, məsələn, kitab çatılan dükanlarda kafenin olması, övladlarımızla, nəvələrimizlə gedib orada oturub, məsələn, bir kitab oxuya bilməmiz, bir fincan qəhvə içərək kitabı oxuya bilməmiz, bu çox yaxşıdır. Bu mədəniyyətin bizim Respublikamıza da gəlməsi çox alqışlayan, çox təqdirə layiq bir haldır. Ümumiyyətlə, kağız variantından kitab oxuya bilmək insana daha çox həzz verir. Çünki sən onu yaxşırsan. Çünki elektron variant belə ki, orada istəsək də istəməsək də həm elektromaqnit dalğalanması var, həm infrakırmızı dalğalanma var. O bizim gözümüzə ziyan vura bilər. Ziyan vura bilər. Amma kağız variantı bizim üçün bir həzz mənbəyidir. Mən bu yaşda olduğum üçün demirəm, amma gənclərə də bunu aşılamaq lazımdır. Tamam, elə doğrudur. Minnətdarım, Sevin Doktor. Təşəkkür edirəm. Mən sizə minnətdarım. Hörmətli tamaşaçılar, bugün biz qıcıqlamış bağırsaq sindromu haqqında danışdıq və verişimizin qonağı Ege Hospital'da fəaliyyət göstərən, uzun illik təcrübəyə malik olan terapiya hepatoloq Sevindik Arazov idi. Bir daha xatırlatmaq istəyirəm ki, verilişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də yayımlanır. Bizə baxmağı unutmayın. Öncə səhətimiz. Dünya neurocərrahiyyə praktikasına öz töhfələrini vermiş, uzun illik təcrübəyə malik olan Türkiyənin Gülhanə Hərbi Tibb Akademiyasının yüksək ixtisaslı neurocərrahı Profesör Doktor Özkan Tehli sentyabr ayının 26-sı, 27-si, 28-i, 29-u Ege Hospitalda xəstə qəbulu elan edir. Qəbula öncədən yazılmağınız xahiş olunur. Əlaqə nömrəsi 11-17.